Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Rusiya Prezidenti Vladimir Putin və Ermənistan Başnaziri vəzifələrini icra edən Nikol Paşinyan arasında telefon bağlantısı olub. Kremldən verilən məlumata görə tərəflər Dağlıq Qarabağ ətrafındakı vəziyyətlə bağlı müzakirələr aparıblar və Ermənistan-Azərbaycan sərhədinə baş verən hadisələri müzakirə ediblər. Vladimir Putin Rusiya-Azərbaycan-Ermənistan liderlərinin 2020-ci il 9 noyabr və cari il 11 yanvar tarixli bəyanatlarının bütün müddialarını dəqiq icra etməyin vacibliyini Paşinyanın diqqətinə çatdırıb. Bu arada Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva sərhəddəki baş verən son hadisələrlə bağlı Anadolu Agentliyinə açıqlama verib. Nazirlik sözçüsünün sözlərinə görə Azərbaycan öz ərazi bütövlüyü çərçivəsində sərhəd mühafizə sisteminin gücləndirilməsi istiqamətində addımlar atır və bu fəaliyyətlər xəritələrdən istifadə edilərək həyata keçirilir. Leyla Abdullayeva hissiyyənin dağılmasından sonra iki ölkənin müharibə səbəbindən sərhəd xəttinin olmaması dolayı indi tərəflər arasında anlaşılmazlıqlarla müşahidə olunan qarışıq bir texniki prosesin içində olduğumuzu bildirdi. Nazirlik sözçüsü daha sonra Yerevan administrasiyasına Azərbaycanın Zəngilan, Qubadlı, Laçın və Kəlbəcər bölgələrindəki sərhəd rejimin gerçəklərini qəbul etmələrini, bölgədəki vəziyyəti əsaslı şəkildə gərginləşdirməmələrini tövsiyə etdi. May ayının 13-də Ermənistan Başnaziri vəzifələrini icra edən Nikol Paşinyan, Sinik vilayətində Qaragöl ərazisində Azərbaycan hərbiçilərinin təxribat törətdiyini açıqlayıb. O deyib ki, Azərbaycan əskərləri saxta xəritələrlə həmin ərazilərin Azərbaycan sərhədləri daxilində olduğunu iddia ediblər. Onun bu açıqlamasından sonra Fransa Prezidenti Emmanuel Macron özünün Twitter hesabında paylaşım edib. O öz paylaşımında yazıb ki, Azərbaycan silahlı qüvvələri Ermənistan ərazisində işğal edib. Onlar dərhal geri çəkilməlidirlər. Bir daha erməni xalqına deyirəm, Fransa sizinlədir və belə də qalacaq. Xatırladaq ki, Fransa Minsk qrupunun 3 üzvündən biridir və onun bu cür paylaşım etməsi heç də düzgün deyil. Azərbaycanın Müdafiə Naziri Zakir Həsənov azad edilmiş ərazilərdə yerləşən hava hücumundan müdafiə qoşunlarının bölmələrindən birində olub. Məlumata görə nazir şəxsi heyət üçün yaradılan şəraitlə tanış olub. Ərazidə döyüş növbətçiliyi aparan çox məqsədli radiolokasiya stansiyalarına, atıcı qurğular və digər döyüş vasitələrinə baxış keçirib. Müdafiə Nazirliyindən verilən məlumata görə nazir döyüş qabiliyyətinin yüksək səviyyədə saxlanılması, hava məkanımızın daha barlı qorunması, döyüş növbətçiliyinin keyfiyyətli təşkili və aparılması ilə bağlı müvafiq tapşırıqlar verib. İqtisadçı alim Quba Dibadoğlu sosial media hesabında SOCAR prezidenti və onun müavinləri ilə bağlı olduqca maraqlı paylaşım edib. Belə ki, sən demə, SOCAR prezidenti Rövnəq Abdullayevin maaşı 7890 manat imiş. Bu da orta aylıq əmək haqqından 11,5 dəfə çoxdur. Nəzərinizə çatdıraq ki, SOCAR-ın bir prezidenti, 12 vitse prezidenti, hər vitse prezidentin ayrıca bir müavini, bir müşaviri və bir referantı var. Rövnəq Abdullayevin isə 7 müşaviri var. Onların da aylıq əmək haqları 4500-5000 manat arasında dəyişir. Quba Dibadoğlu yazır ki, Rövnəq Abdullayevin aylıq əmək haqqı olan 7890 manat orta aylıq əmək haqqından 11,5 dəfə, median əmək haqqından 23 dəfə, minimum əmək haqqından 32 dəfə, yaşayış minimumun dəyərindən isə 40 dəfə çoxdur. İsrail ilə Fələstinin Qəzza sektoruna nəzarət edən Həmas qruplaşması arasında müharibənin 4-cü günü döyüşlərin miqyasına və dağıntılarına görə ən şiddətlisi olub. Kanal 13 virtual orqa istinadən xəbər verir ki, İsrail hərbi hava qüvvələrinin eyni vaxtda 160-a qədər təyyarəsi Qəzzada Həmasın yeraltı tunellər şəbəkəsinə kütləvi avia zərbələr indirib. İndiyədək İsrail-Fələstin qarşıdurmalarında heç vaxt bu qədər döyüş təyyarəsi eyni vaxtda hava
havaya qaldırılmamışdır. İsrail ordusunun rəsmi məlumatlarında deyilir ki, təxminən 40 dəqiqə davam edən hava hücumu zamanı Qəzanın şimal hissəsinə 450-dən çox raket buraxılıb. Hücumların hədəfi Həməsin strateji aktivi hesab edilən yeraltı tunellər şəbəkəsi olub. Eyni zamanda Həmas lideri İsmail Haniyənin evi də daxil olmaqla hərəkatın hərbi siyasi qanadının liderlərinin evləri, qərargahları, yeraltı raket anbarları, raket hazırlama sexləri və digər hədəflər vurulub. Hava zərbələrinə əlavə olaraq İsrail tankları, artilleriya silahları və piyadaları Qəza ilə sərhəddən Həmas hədəflərinə intensiv ateş zərbələri indiriblər. İsrail ordusu bildirir ki, yerüstü qüvvələr Qəza sektorunun sərhədlərini keçməyib, həmlə zamanı cəmi 500-dən çox artilleriya mərmisi atılıb. Qəza sektoruna nəzarət edən Həmas hökumətinin səhiyyə rəsmiləri çoxsaylı yaralıların və ölülərin olduğunu deyirlər. Bugünə qədər 149 nəfərin həlak olduğu təsdiqlənib. Ötən gecə xəstəxanalara çoxsaylı yaralılar daxil olub. Qəza sakinləri ötən gecə baş verənləri cəhənnəm gecəsi adlandırırlar və sosial şəbəkələrdə yazırlar ki, hələ İsrailin bu miqyasda hücum həyata keçirdiyini görməyiblər. Həmasın hərbi qanadı olan İzzəddin Əl-Qassam briqadasına rəsmisi Əbu Ubeydə bildirir ki, İsrail ordusunun bu nümayişkarayına hücumu Qəzada mümkün qədər çox dağıntı törətməkdir. Həmas lideri İsmail Xaniyənin hazırda öz qohumları ilə birlikdə Qətarda olduğu bildirilir. İsrail aviasiyası onun Şatik qaçqın düşərgəsi yaxınlığındakı evini darmadağın edib. Bildirilir ki, İsrail ordusu əvvəlcə tankların və zirehli transportyorların kömək ilə Həmasın müşahidə qruplarını döyüşə cəlb edib. Onlar azacıq fəallıq göstərən kimi yerlərini bəll ediblər və havadan İsrail qırıcılarının raket zərbələrinə məruz qalıblar. Həmas da İsrail ərazilərinə raket zərbələri indirməkdə davam edir və son məlumatlara görə indiyədək 2000-ə yaxın raket atılıb. Onların çoxunu raketdən müdafiə sistemi zərərsizləşdirib, bir çox raketlər isə hədəfə çatmayıb, ya Qəza ərazisinə, ya da ki, İsraildə çöllük ərazilərə düşüb. Ötən gecə Həmas 220 kilometr mənzilli Ayyaş raketləri ilə İsrailin Eylat aeroportunu da hədəf almağa çalışıb, raketlər zərərsizləşdirilib. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə may ayının 15-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 14-19, gündüz 24-29 dərəcə isti olacaq. Bakıda gecə 17-19, gündüz isə 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-80, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında da hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 28-33 dərəcə isti olacaq. Dağlar gecə 10-15, gündüz 19-24 dərəcə isti olacaq. Sabah meteo həssas insanlar üçün də əlverişli hava şəraiti olacaq, belə ki, meteoroloji amillərin zəif tərəddüdü gözlənilir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.